Qazi Sadiq Əsgərov yeni mənzilinə qovuşdu. 44 günlük vətən müharibəsində Füzuli, Qubadlı, Şuğrunda gedən döyüşlərdə iştirak etdiyini deyir həm söhbətim. Şuşa uğrunda gedən döyüşlərdə yaralanan Qazi yeni mənzil almaqla evsizlik probleminə son qoyulduğunu bildirir. Mənzil xeyir yox idi. Yəni ilk öncə, yəni mən Ali Baş Komandandımıza öz təşəkkürümü bildirmək istəyirəm ki, ikinci dəfə bizə bu sevinci nəsib elədi. Yəni birinci sevincisi o idi ki, yəni bizə düşməndən intiqam almağı, şəhidlərin intiqamını almağı nəsib etdi. Yəni o sevincidir. İkinci sevincisi o idi ki, bu bizi mənzillə təmin etdi. Təkcə Sadiq Əsgərov deyil, onun kimi daha 50 ailəyə də mənzil verildi. İllərdir ki, mənzil problemi olan vətəndaşların bu problemi artıq həllini tapıb. Bugün daha 50 şəhid ailəsinə, Qarabağ müharibəsi əlillərinə, gözdən əlil şəxslərə mənzillər təqdim olunub. Bundan sonra həmin ailələr belə geniş, işıqlı mənzillərdə yaşayacaqlar. Zəngilan şəhərinin azad edilməsinin birinci il dönümündə bir qrup şəhid ailəsi və müharibə əlillərinin mənzil şəraiti yaxşılaşdırılmış oldu. Mənzili bugün verdilər, təqdim etdilər bizə. Məhəmmədli kəndində, öz yaşadığım ərazidə xeylə tanış olmamışam. Hisslərim odur ki, xeyr, mənzilim də yoxdur. Oğlum aldı da bu evi mənə. Demək olar ki, ülvünüm hədiyyə elədi bu evi mənə. Müraciətləmişdi şeyə, sosial müdafiə fonduna, sağ olsunlar, bir qısa bir müddət ərzində müraciətimizə baxıldı, çox qısa bir müddət ərzində. Və bugünkü gündə bizə evlə hədiyyə elədilər, sevinci bəxş etdilər. Ötən dövrdə 11 min şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evlə təmin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu il şəhid ailələri və müharibə əlillərinə artıq 1800 mənzil verilib. Cənab Prezidentin müvafiq tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulmuş yaşayış kompleksləri Bakı şəhərində, Abşeron rayonunda, Samux və Lənkəranda nazirliyə təqdim olunmuşdu ki, nazirlik bu komplekslərdən mənzillər vətəndaşların istifadəsinə verilir. Bu sayı 3000-ə kim çatdırılacaq. Bu cari ildə artıq bölgələrdə fərdi evlərin tikintisinə də başlanılıb. İlin sonuna kimi bu fərdi evlərdə vətəndaşların istifadəsinə veriləcəkdir. Qeyd edək ki, 2021-2025-ci illərdə daha 11 min mənzil və fərdi evin bu kateqoriyalardan olan şəxslərə verilməsi nəzərdə tutulub. Hürü Əliyeva, İlqar Abdullayev, İTV Xəbər.